Sivilizasiyaların elmi tarixinin bu dəfəki məkanı qədim Romadır. Qədim Roma üzərindən əsrlər keçməsinə baxmayaraq, hələ də bir çox ölkələr üçün örnək, hətta qibdə olunandır. Əlbəttə, Romanın bu möhtəşəmliyinin əsasında onun elmi təsisatı dayanırdı. Romalılar öz möhkəm strukturlarını formalaşdırmaq, gələcəyini qurmaq üçün Yunan elmini, mədəniyyətini mənimsədilər. Qədim Yunan-Roma mədəniyyəti, elmi birlikdə qəbul olunsa da, əslində Roma siyasi tarixinə aid olan hissəni ayrı hesab etməyi lazım bildim. Romalılar öz gələcək inkişafları, öz uzun vadəli möhkəm strukturlarını formalaşdırmaq üçün Yunan elmini özlərinə götürdülər və daha da təkmilləşdirdilər. Roma öz məqsədləri naminə Yunan elminin daha çox praktik metodlarının tətbiqinə istiqamətləndi və xüsusən də nəticə olaraq mühəndislik, arxitektura sahələrində bu daha da çox təzahür etdi. Roma elm insanlarını əsas fərqləndirən cəhət onların birbaşa real proyektlərə istiqamətlənməsi, konkret və tez mühüm nəticələr alınmasında idi. Bu mənada Romalılar uzun və məqsədsiz müzakirələrdən, tədqiqatlardan, nəzəri bəzi yanaşmalardan uzaq olmağa çalışırdılar. Elm sahələri öz əhatə dairəsi daxilində öhdəlikləri yerinə yetirməli idi. Məsələn, fizika effektiv zəruri istehsal üçün mexaniki təminatı ödəməli, kimya kənd təsarifatı üçün lazım olanları yaratmalı, riyaziyyat həndəsə quruculuqdakı ölçüləri hesablamalıdır. Roma elm xadimlərindən bir çoxlarını göstərmək olar ki, onların bilik və kəşfləri, nəzəriyyələri, fikirləri bəşəriyyətdə mühüm izlər buraxmışdı. Eramızdan əvvəl 3-cü əsrdən etibarən elmi tarix səhnəsində bəzi şəxslər mühüm irəliləyişə çatmışdılar. Xüsusən də hüquq sahəsində Roma daha mükəmməl idi. Natiqlik sənətinin ilk nümayəndələrindən Marcus Porcius Caton, yəni Böyük Caton, əmlakın idarə olunmasının elmi məsləhətlərini vermişdi. Catonun Latın ədəbiyyatında rolu böyük idi. Belə ki, o, Latın dilində ilk Roma tarixinin müəllifi idi. Caton, kənd təsərrüfatı, aqrar sahənin idarə edilməsi haqqında De Agriculture elmi əsərinin sahibi idi. Eyni zamanda o, şərab və yağ istehsalı, məhsullar üçün müxtəlif dərmanlar hazırlanması prosesinin mühüm iştirakçısı idi. Varro, Romanın ən məhsuldar elm xadimlərindən olması qeyd edilsə də, çox işləri günümüzə çatmamışdı. Bilinən Res Rusticao elmi yazısında o böyük əmlakların hüquqi idarə edilməsinin ən yaxşı yollarını qeyd etmişdi. Hesab olunur ki, onun riyaziyyat, coğrafiya, biologiya sahələrindəki işləri gələcək Roma alimlərinin formalaşmasına səbəb olmuşdu. Mark Tulli Ciceron Romanın ən məşhur filosof və siyasi xadimlərindən biri idi. Latın dilinin əsas fəlsəfə dilinə keçməsində Ciceronun müstəsna rolu olmuşdu. Ciceron keçmişdəki bəzi önəmli filosof və alimlərin fikirlərini canlandırmış və öz ideyalarını da əlavə etmiş, ortaq sintezdən önəmli yaradıcılıq nümunələri ortaya qoymuşdu. Həm hökmdar, həm də elm xadimi olan Yulius Sezar, Qalliya müharibələri əsərində coğrafi bilgilərə geniş yer vermişdi. Lucretius, De Rerum Natura, yəni hər şeyin təbiəti əsərində, möfhumat və inanclara qarşı çıxmış, atomist fəlsəfənin müddəalarına toxunmuş, eyni zamanda optika və biologiya ilə maraqlanmışdı. Vitruvius, De Architectura adlı təsirli əsərində şəhər salma, nisbət prinsipləri, planlama, mexanika sahələrini qələmə almışdı. Seneca, natural fəlsəfə üzərində araşdırmalarında meteorologiya, zəlzələlər, vulkanlar haqqında geniş mövzulara toxunmuşdu. Celsus və Largus isə tibb sahəsində müalicə və dərmanların hazırlanmasında müstəsna işləri olmuşdu. Böyük Plini, Roma insanının maddi dünya haqqında aldıqları əsas bilgilərin
ən mühüm mənbələrindən biri olub. Onun Təbiət Tarixi, Naturalis Historia əsəri 36 cilddən ibarət bir ensiklopediya xarakterində idi. Burada o, heyvanlar, bitkilər və minerallar haqqında faktları ortaya qoymuşdu. Frontinus hər bölümünün, xüsusən müharibə maşınlarının, eyni zamanda Roma su təchizatı sisteminin əsas yazarlarından biri olub. Qədim Roma dövrü dedikdə, şübhəsiz ağla ilk gələnlərdən biri də Plutarxdır. Antik dünyanın ən məşhur yazıcı və filosoflarından olan Plutarx, eyni zamanda Platon məktəbinin davamçısıydı. O Romada geniş marifçilik işləri ilə məşğul olurdu. Gəncləri ətrafına toplayıb fəlsəfə dərsləri keçirdi. Plutarxın ilk işləri Roma imperatorlarının bioqrafiyasını yazmaq olub. Ümumilikdə 227 əsərinin olduğu söylənən Plutarxın bizim əlimizə keçən ən əsas əsəri Paralel Həyatlar əsəridir. Burada o məşhur Yunan və Roma xadimlərinin ümumi mənəvi durumlarını, negativlərini işıqlandıraraq göstərmişdi. Roma elmi bəşəriyyətə mühüm ixtiralarda xatırlanır. Bunun da əsasında, əlbəttə, mühəndislik bilikləri dayanırdı. Onlardan ilk olaraq Romanın mühtəşəm layihələrindən olan akvadakslar, yəni su kəməri körpülərini göstərmək olar. Su təchizatını təmin etmək üçün hələ ilk belə körpü eramızdan əvvəl 312-ci ildə tikilmişdi. Yunan elmi layihələrinin əsasında təbiət qüvvələri dayanırdı. Güc mühərriklərinə insan, su, külək, günəş, hətta buxar belə aid idi. Misal olaraq, su gücünə əsaslanan fırlanan təkərlikli mexanizma ixtiralardan biri idi. Yalnızca bununla da bitmirdi. Romanlılar ilk dəfə buxar gücündən belə istifadə etmişdilər. Heronun buxar cihazının prinsipləri 18-ci əsrdə ixtira ediləcək buxar mühərriklərinin əsası sayılırdı. İxtira olunanlara daş atan hərbi cihazı da göstərmək olar. Bundan başqa, bu gün belə bəşəriyyətin ən lazımlı tikinti ləvazimatlarından olan beton, sement də Roma elminin ixtiralarından idi. Romanın möhtəşəmliyinin əsas göstəricilərindən biri, şübhəsiz, onun hələ də qalmış tikililəridir. Gözəlliyini və heyrətamizliyini zədə almasına baxmayaraq hələ də qoruyan Kolizeyi misal göstərmək olar. Roma şəhər arxitekturası dövrünü çox qabaqlamışdı. İlk çox mərtəbəli yaşayış binaları, modern tipli küçələr Romaya xas olan xüsusiyyətlərdən biri idi. Asfalt salma, yolların tikilməsi Romanın növbəti mühəndislik möcüzə və keyfiyyətinin göstəricilərindəndir. Avropanın əsas yol qovşaqlarının hələ də əsasında Roma sistemi olduğunu vurğulamaq yerinə düşər və 2000 il keçməsinə baxmayaraq bəzi yollar hələ də necə var qalmaqdadır. Roma dövrü Yunan mütəfəkkirlərindən biri kimi Ptolemeyi də vurğulamasaq olmaz. Riyaziyyatçı, astronom və eyni zamanda ilk coğrafiyaşünaslardan olan Ptolemey, Misirdə yaşamış, ömrünün çox hissəsini İskəndəriyyədə müşahidələrlə keçirmişdi. Ptolemeyin əsas əsəri çoxlu kitablardan ibarət Almagets adlı toplusudur. Burada o trigonometriya və öz teoremi haqqında şərhlər etmişdi. Ptolemeyin astronomiya sahəsindəki işləri Əl-Biruni və Keplerə qədər daha geniş istifadə olunmuşdu. Ptolemey yerin kürə formasında olmasını qeyd etmiş, ancaq onun mərkəzdə olduğu fikrini irəli sürmüşdü. Ptolemey eyni zamanda yerin coğrafi xəritəsini çəkməyə çalışmış, şübhəli bəzi materiklərin olduğunu qeyd etmiş, meridian və ekvator hesablamaları aparmışdı. Antik Yunan elminin, mədəniyyətinin davamçısı Roma, ümumilikdə Yunan-Roma elmi
erkən orta əsrlərə qədəm qoyduqda geriləməyə başlayır və xristianlığın genişlənməsi barbarların hücumları ilə elmdə məhv edilir. Yunan-Roma elminin son örnəyi və necə tarixə qovuşmasını bəşəriyyətin ən böyük qadın elm insanlarından olan Hipatiya ilə göstərmək olar. Hipatiya 4-5-ci əsrlərin qovşaqlarında yaşamış və riyaziyyatçı, astronom, filosof olmuşdu. O bu fənlər üzrə İskəndəriyyə şəhərində dərs deyirdi. Hipatiya təbiəti, məntiq, riyaziyyat və təcrübələrlə izah etməyə çalışırdı. Xristianlığın və onun radikal terrorunun hədəfinə çevrilən Hipatiya dinsizlik, şeytanlıq ittihamlarına məruz qalır və 415-ci ildə vəhşicəsinə daşlanaraq öldürülür. Hipatiyanın bu ölümü, bu taleyi əslində qədim Yunan-Roma elminin, mədəniyyətinin, sivilizasiyasının taleyi idi və bu dövrdən sonra orta əsrlərə qədəm qoyan Avropa 1000 il qaranlığa büründü.